videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Xəbər verdiyimiz kimi, bu gün saat 00:01-də .00. .00 Xəzərin şimal akvatoriyasında yerin 20 km dərinliyində zəlzələ baş verib və yeraltı təkənlar Bakıdа daxil olmaqla Azərbaycanın Xəzər sahil ərazilərində ciddi şəkildə hiss edilib. Axarəs xəbər verir ki, hazırda sosial şəbəkələrdə yeni zəlzələ dalgasının olacağı barədə məlumatlar yayılır hətta saatına qədər də qeyd edirlər. 02:21-də 6.1 bal, 04:21-də 5.8 bal, 06:32-də isə 6 bal zəlzələ olacağı xəbərdarlığı edilir. Zəruri olaraq qeyd edək ki, bu xəbərdarlıqların heç bir əsası yoxdur. Əvvəla zəlzələni dəqiq proqnozlaşdırmaq mümkün deyil. İkincisi zəlzələnin ikinci dalğası, təkanların geri qayıtması birinci dalğadan ən pis halda 1 bal aşağı olur. Bu kontekstdə əgər 5.7 bal zəlzələ baş veribsə, ikinci təkən 4.7 baldan çox ola bilməz ki, episentr Xəzər dənizinə düşdüyü üçün bunun Bakıda ciddi hiss edilməyəcəyi şübhəsizdir. Əlbəttə, güclü zəlzələlərdən sonra kiçik aftershockların olması təbii dir və yəqin ki, o aftershocklar hazırda da davam edir. Ancaq bunu heç kim hiss etmir.